Şəhid ailələrinə verilən 11 minlə də bağlı danışmaq istəyirəm. Hələ də biz 11 mini ala bilməmişik. Bir də ki, bu dollar devalvasiya olandan sonra bizim bu götürdüyümüz 8 min qalxılıb olub 15 min. Mən o pulu ödəyə bilmirəm. Yenə müharibə elə bir prezidentimiz qərar versə ki, bu şey ailələr şəhid ailələrindən başqa bir cəhbəyə gedən olsa, valla mən oğlumu özüm də gedərəm. Nə oğlum, yoldaşım da gedər vuruşmağa hazırıq. Şəhid anası Xuraman Muradova bank girovluğunda olan evindən çıxarılır. Onun sözlərinə görə devalvasiyadan öncə ABŞ dolları ilə bankdan kredit götürüb ev alıb. Devalvasiyadan sonra isə evin kreditini ödəyə bilmir. Xuraman Muradovanın sözlərinə görə o şəhid ailələri üçün nəzərdə tutulmuş bir dəfəlik müavinət 11 min AZN qan pulunu da hələ ki ala bilməyib. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Muradova Xuraman Aslan qızı, şəhid anasıyam. Oğlum 2000-ci ildə oğlum şəhid olub Füzuli rayonunda. İndi vəziyyətim budur da, mən sizi başa salmaq istəyirəm ki, mənim evim dollar qalxmamışdan qabaq bankdan kreditlə pul götürmüşdük. Həmin ayın götürdüyümüz vaxtdan bir ay sonra dollar qalxdı, biz ödəyə bilmədik. Evimiz bankda kreditdə idi. İndi ondan sonra qərar çıxdı, prezidentin o verdiyi sərəncamının bizə heç bir aidiyyəti olmadı. Qərar da çıxandan sonra belə oldu ki, indi banki bizə deyir ki, evdən evi boşaldın. Mənim evimdə bir şəhid var, bir də ki, Qarabağ veteranı var. Mən dəfələrlə məhkəmədə olmuşam, məhkəmədə də mənə deyirlər ki, sən oğlun demişdik şəhid olsun. Deməli, mən prezidentim, mənim başçım, mənim uşağıma, şəhid ailəsinə yer durmursa, onda mən nə eləməliyim? Onda mən çıxım oturum çöldə, mənə bir çadır versin, mən çıxım çadırda yaşayım. Bundan başqa heç bir əlacım yoxdur. Özə prezidentin elədikləri işlərdən razı yox. Onun arxasınca da getməyə razı yox. Yenə bir evlad da verə bilərəm, şəhid verə bilərəm yerə də. Oğlum var bundan sonra. Amma elə verərəm ki, prezidentim ölkəm şəhidinə yer çıxsın, yer dursun. Mən bundan artıq nə deyə bilərəm? Mən qalmışam çıxılmaz vəziyyətdə. Mən xahiş edirəm, mənə kömək eləsin. Başçım prezidentim. Mən ondan başqa heç kəsə şey eləmirəm, arxalanmıram. Başqa deyəcək bir söz. Şəhid ailələrinə verilən 11 minlə də bağlı danışmaq istəyirəm. Hələ də biz 11 mini ala bilməmişik. Bir də ki, bu dollar devalvasiya olandan sonra bizim bu götürdüyümüz 8 min qalxılıb olub 15 min. Mən o pulu ödəyə bilmirəm. Yenə müharibə elə bir prezidentimiz qərar versə ki, bu şey ailələr şəhid ailələrindən başqa bir cəhbəyə gedən olsa, valla mən oğlumu özüm də gedərəm. Nə oğlum, yoldaşım da gedər vuruşmağa hazırıq. Respublika Bankının baş ofisində olmuşam, mənə deyilər ki, şəhidin adından istifadə eləmə. Mən necə istifadə eləməyim şəhidin adından? Mən bu torpağa şəhid vermişəmsə, mən bu torpağın vətəndaşıyamsa şəhidimi vermişəm. Vətəndaşı olmadan mən torpağa şəhid necə verə bilərəm? Mən xahiş edirəm, prezidentim baxsın, ondan sonra mənə kömək eləsin, mənə yardım eləsin, mənim başqa cür vəziyyətim yoxdur. Mənim evim bu, şəraitim bu. Dolanışığımız prezidentin bizə verdiyi təqaüddən başqa bizim evimizə gələn gəlir yoxdur. 300 manat prezident bizə təqaüd verir şəhid ailəsi kimi, ondan başqa qazancımız gəlir yerimiz yoxdur. Mən demirəm ki, mənim pulumu kimsə ödəsin, mənə vaxt qoysun, mənə bir iş versin, işləyim. Valla gedib küçədə süpürgəsi işləyərəm. Heç bir mənim bu kömək eləsin, mənə yardım eləsin, mən bu vəziyyətdən çıxım. Başqa heç cür. 2018-ci ildə şeydə idman kompleksində Mehriban xanımın qəbuluna yazılmışdım. Getdim qəbulda başqa bir Mehriban xanım özü olmadı. Qəbul olundu, güya dedilər köməkli gələcək, yardım olunacaq. Bu dəfə ayın 8-də, dekabrın 8-də mən yenə orada qəbulda olmuşam. Özünün yox, köməkçilərinin qəbulunda oldum. Onlar da şey elədilər ki, 10 gün ərzində sizə kömək olunacaq. Mən getdim, yenə maraqlandım onu ilə dekabrın 30-unda. Mənə dedilər ki, bu işlə bağlı banka şey göndərilib. Göndəriş göndərilib. Bu sizin işlə maraqlanılacaq. Hələ də heç nə yoxdur. Nə maraqlanan var, nə səs var, nə soraq. Cənab prezident, sizdən çox xahiş edirəm. Mən bir şəhid anası kimi mənə qəbul eləyəsiniz, ya mənim bu işimə baxasınız, bizi bu üzrənraq məmurların əlinə buraxmayın. Onlar siz dediğinizin işin əksin görürlər. Heç biri cəmaatın xeyrinə, şəhid ailələrin xeyrinə heç bir iş görmürlər. Hər şey göz qabağındadır. Gedirsən qəbula getmək istəyirsən, adamla elə danışırlar ki, elə bir kiminsə üstünə nəyəsə gedirsən, mən kömək eləməyəndən sonra məmurların orada niyə görə oturub? Xahiş edirəm, sərəncam eləyəsiniz, mən bu işimə baxla.
Başqa cür heç cürə mümkün yoxdur. Dolanışıq yox.